Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Əslən Azərbaycanlı olan məşhur aktrisa Nəsrin Cavadzadə yeni sevgilisi ilə görüntülənib. Firaz xəbər verir ki, o sevgilisini anası ilə tanış etdiyini açıqlayıb, sevgilimi anamla tanış etdim. Anam onu çox bəyəndi. Münasibətimiz də çox gözəl davam edir. Qeyd edək ki, 41 yaşlı aktrisa hazırda Şəhanə Həyatım serialına çəkilir.